Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Sentyabrın 29-da Bakı-Quba Rusiya sərhədi yolunun 105-ci kimdə Siyazan rayonu ərazisindən keçən hissəsində Terra ilə Ford Transit markalı yük avtomobilinin toqquşduğu hadisənin görüntüləri yayılıb. Sferaz xəbər verir ki, hadisə yerindən çəkilmiş görüntülər qəzanın dəhşətini göstərir. Belə ki, zərbənin gücündən Terra aşaraq bir neçə yerə parçalanıb. Hadisə nəticəsində Ağsu rayon sakini 1990-cı il təvəllüdlü Cavid Ətxanoğlu Elşanov hadisə yerində ölüb, sərnişinlər. 1990-cı il təvəllüdlü Məhəbbət Əlikşioğlu Kərimov və 2006-cı il təvəllüdlü Hüseyin İskəndərov müxtəlif dərəcəli xəsarətlər alıblar.